Əziz və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masasar qəsəbəsində çox gözəl və əla bir tikintiyə malik olan 6 qaraçlı bir həyət evin təqdim edirəm. Gördüyünüz kimi, bax bu formada xarici görünüşə malik olan bir gözəl evdir. Evdə son təmir ay tamamlanma şəkli qalıb. Bax gördüyünüz kimi təmirin demək olsun ki 99% görülüb, üzündə olan fasad boyası qalıb. O da qısa bir müddət ərzində tamamlanıb tam hazır şəkildə təhvil veriləcək. Və ən üstün cəhəti də odur ki, hörmətli izləyicilərimiz gördüyünüz kimi ümumilikdə ev monolit betonla əvəz olunmuşdur. Və tikincisi çox keyfiyyətlə aparılmış əla bir alt qarajlı evdir və baxın burda arxa tərəfində də geniş bir sahəsi var. Və istəyə görə də bu aşağı hissəni bölüb ə maşın üçün daxil olan bir yer və otaq kimi də istifadə etmək olar və gördüyünüz kimi yenə də bax burada aşağıda belə bir boş sahəsi var. Qiyməti də çox sərfəli bir qiymətdir. Videonun daxilində qiymətlə də siz daha yaxından tanış edəcəm. Masazdırda Yoncalıq adlanan ərazidə yerləşir. Yaxınlığında yeni orta məktəb və bir çox şəraitlər mövcuddur. Hörmətli izləyicilərimiz qeyd etmək istəyirəm ki, ərazidə bütün kommunallar daimi diqqət, su, işıq fəaliyyəti şəkildədir. Və bir daha təkrar qeyd edirəm ki, evin mərtəbələri arası monolit betondur. Və oh, baxıb evin içinə ümumi olaraq da mərtəbə isti polla təchiz olunmuşdur. Deməli, burada belə bir yataq otağıdır gördüyünüz kimi. Səliqəli, təmirə məhəl qoyulmuş bir evdir. Şəbəkə pəncərələrindən də bax bu formada yataq otağıdır. Daxıl oluruq evin mətbəxinə. Mətbəx isti poldu. Bax belə bir mətbəxdə görməyəcəyəmiz. Və bir daha təkrar qeyd etmək istəyirəm ki, evin yaxınlığında marşrut xətti, məktəb və bir çox şəraitlər mövcuddur. Və baxın burada da belə bir qonaq otağıdır. Qonaq otağının ölçüsü geniş ölçüdədir, görməyəcəyəmiz. Və əsas xüsusiyyətlərdən biri də odur ki, evin bütün pəncərələrinin qarşısı açıqdır. Bu otağın ölçüsü çox genişdir. Və bir də həda təkrər vurğuladım ki, bax bu hissələrin hamısı monolit betondur. Hamam otağı və mətbəx istipolla təhziz olunub və baxın burada da belə bir yataq otağıdır gördüyünüz kimi, bu formada kombi xətləri çəkilib. Bax belə bir gözəl təmirə malik olan bir evdir. Və baxın burada da ə belə bir hamam otağı var. Hörmətli izləyicilərimiz, bir daha da vurğulamaq istəyirəm ki, evin qiyməti sərfəli bir qiymətdir. 57.000 manata satılır, nağd satılır, nağd şəkillər real alıcıya, qiymət də endirimdə olunacaq. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.